Avtomobillərin sığorta problemi. Mühərriki kiçik olan, kiçik həcmli mühərrikli avtomobillərin sürücüləri deyir ki, bizim maşınları hara gedir, sığortalamırlar, imtina edirlər, imtina cavabı gəlir. Niyə, qardaş, bizim maşın maşın deyil, nə olar ki, mühərrik həcmi balaca olanda? Mütəxəssislər də deyir ki, bu qanuna ziddir, qanun pozuntusudur. Daha ətraflı sujetdə. Artıq bir müddətdir ki, sığorta şirkətlərinin çoxu kiçik həcmli mühərrikli avtomobilləri sığortalamırlar. İmtina çox olub. Necə oldu bəs sığortaladınız? Ancaq tanışdığından. Heç bir sığorta eləmirdir. Tofaşdır, Priustdur. Bunları tofaşa görə biz bəlaya düşürük. Nəyə görə? Axırı yalvaraq tanış əlinə elətdirmişik. Ekspert Ərşad Hüseynov bunun qanun pozuntusu olduğunu deyir. Sığortaçı əgər onun müştərisi olan avtomobil sahibi yaxınlaşdırsa, mütləq ondan sığorta müqaviləsi bağlamalıdır. İmtina üçün heç bir əsas yoxdur, bu qanunsuzdur, çünki icbaridir. Adam sığorta müqaviləsi bağlamalıdır. Ona çox təəssüf ki, sığorta şirkətlərinin demək olar ki, hamısı qanunun bu tələbini pozurlar. Sığorta haqqına təsir edən əsas meyar daxili yanma mühərrikinin həcmidir. Mühərrik həcmi kiçik olan minik avtomobilləri 50-70 manata sığorta olunur. Risk isə yüksəkdir. Mühərrikin iş həcmi kiçik olan avtomobillərin bir xeylisi taksi fəaliyyətində istifadə olunur. Taksi fəaliyyətində istifadə olunmaqda sığorta riskinin daha yüksək olması deməkdir. Bax, ikinci qanunsuz mülahizədə bax budur. Yəni, onlar həm fikirləşirlər ki, bunun sığorta haqqı azdır, İkincisi də bundan taksici istifadə edəcəklər, hadisələr çox olacaq. Yaranmış mübahisəli məsələ ilə bağlı bir neçə sığorta şirkəti ilə əlaqə saxladıq. Onlar da problemin həqiqət olduğunu təsdiqlədilər. Avtomobil sığortalayan zaman hansı kriteriyalar nəzərə alınır? Bununla bağlı bilmək istəyirdim. İcbari sığortada kriteriyası yoxdur. Onun şəxsiyyət fəsiyyəti, texpasport, bravo və s. Qadağa siyahlar var, aşağı mühərrikli avtomobilləri sığortalamaq müşkül işdir. İcbari sığorta bürosundan da həmçinin bildirildi ki, bu məsələlərə Mərkəzi Bank nəzarət edir. Mərkəzi Bankdan da göndərdiyimiz sorğuya cavab olaraq bildirildi ki, icbari sığortalar haqqında qanuna görə vətəndaşlar sığortaçını seçməkdə sərbəstdirlər və sığortaçı icbari sığorta müqabiləsi bağlamaqdan imtina edə bilməz. Bu kimi hallarla qarşılaşan insanların şikayətləri Mərkəzi Bank tərəfindən araşdırılır. Sığorta eksperti İlkin İbrahimov isə araşdırmanın çox vaxt apardığını deyir və bunu düzgün hesab etmir. Onun sözlərinə görə, buna görə vətəndaşlar şikayət etmir. Sığorta şirkətlərində tanış axtarır və qeyri-qanuni yollarla avtomobili sığorta etdirməyə çalışırlar. Mərkəzi Bank rəsmi olaraq deyir ki, buna görə bizə müraciət edin. Yəni, buna görə sizə müraciət etmək 15-30 günümüzü alacaq. Elə korrupsiya şərait yaradan faktlar da ondan ibarətdir ki, siz 15-30 gün müddətində bunu araşdıracaqsınız. 30 gün müddətində mən gözləməliyəm ki, 15-20 manat sığortaya görə, sığorta fərqinə görə. Ondan sonra da part verim 15-20 manat kim ki istəyir onu. Mərkəzi Bankın bu məsələyə daha həssas yanaşacağına ümid edirik. Sığorta şirkətləri isə kiçik həcmli mühərrikli avtomobilləri sığortalamamaqla qanunu pozduqlarını anlamalıdırlar.